Düz 30 il bundan əvvəl bütün dünyanın diqqətlə izlədiyi hadisə baş verdi. Almaniyanın paytaxtı Berlini ortadan bölən qorxunç Berlin divarları söküldü. Qərb və şərqdə yaşayan almanlar bir-birlərinə qovuşdular. Əslində isə bu hadisə təkcə almanların, Almaniyanın deyil, bütövlükdə bütün dünyanın siyasi mənzərəsini dəyişdi. Və məhz elə bu günü, noyabrın 9-unu, almanlar Berlin divarlarının yıxılmasını bayram edirlər. Avropa Büromuzun müxbiri Şahin Abbasov da 30 illik yubiley ilə əlaqədar həmin hadisələrə qısa nəzər salıb, gəlin biz də birlikdə izləyək. İkinci Dünya Müharibəsindən sonra Almaniya iki yerə, Qərb kapitalist və Şərq sosialist hissələrinə bölündü. Paytaxt Berlin coğrafi mövqeyinə görə Şərq tərəfdə, sosialist tərəfdə qalsa da, qalib tərəflər paytaxtı da bölməyə qərar aldılar və ortaya belə bir xəritə çıxdı. Burada Qərb müttəfiqlər, fransızlar, Böyük Britaniya və Amerikan ordularının nəzarət elədiyi hissə idi. Bu isə sosialist tərəfində qalan hissə idi. Və bu qırmızı xətt boyunca patrol xidməti göstərilirdi. Amma sonradan insanların Şərqdən qərbə kütləvi axınının qarşısını almaq üçün qəfildən divar çəkilməsi qərara alındı. Və qəfil qərardan sonra qısa bir müddətdə şəhərin mərkəzindən bax belə bir divar çəkildi, ətrafına silahlı keşikçilər qoyuldu və mövcud olduğu 28 il ərzində bu divar bir çox acı taliyələrə, faciələrə şahidlik elədi. Çox illər keçib, onda biz uşaq idik. Divarın o biri tərəfindəki həyat bizi bir macəra kimi özünə cəlb edirdi. Amma yaxınlaşmağa qorxurduq. Bu divar barədə böyüklərdən çox qorxunç hadisələr eşidirdik. İndi hamı bura sərbəst gələ bilir. Almanların ironiya ilə bir tərəfində Amerikan John, digər tərəfində Rus İvanın dayandığı bu keçid məntəqələri məhz 1961-ci il 13 avqustdan sonra qoyulmağa başladı. Divar çəkiləndən sonra onların sayı bir neçə idi və birini də yenə də saxlayırlar tarixi abidə kimi. Nəhayət, 30 ildən sonra kütləvi təzyiqlərin qarşısında davam gətirməyən divar yıxıldı. Bu hadisələrin başlanğıcı olaraq 1989-cu il 9 noyabr tarixi göstərilir və qeyd olunur. Hazırda divarın müəyyən bir hissəsi simvolik olaraq saxlanılıb və qarşısında muzey də təşkil olunub. Kim deyərdi ki, illər sonra məhz bu yer Berlinə turist axını təmin eləmək üçün əsas atributlardan birinə çevriləcək. Və bugün noyabrın 9-u Alman xalqı divarın yıxılmasının 30 illiyini qeyd edir. Bütün mərkəzi meydanlarda, görməli yerlərdə böyük tədbirlər həyata keçirilir. Deyirlər ki, böyük hadisələrin həyata keçməsi üçün təkcə iradə deyil, tarixi şərait də mövcud olmalıdır. Almanlar vaxtı ilə həmin o tarixi şəraitdən uğurla istifadə edib birləşdilər. Bütün divarların sökülüb bax belə muzey eksponatına çevrilməsi, bütün işğal olunmuş ərazilərin azad olunması arzusu ilə Şahin Abbasov, Thomas Weizmann, ATV-nin Avropa Bürosundan Berlin şəhəri.